Qanun 28. İşdən tərəddüd etmədən yapış. Qanun belə ifadə olunur. Əgər siz işin necə gedəcəyindən əmin deyilsinizsə, onu başlamayin. Şübhələrindəsiniz və tərəddüd edirsiniz, işin icra olunması ziyan vuracaq. Necə etməyi bilməmək təhlükəlidir. Yaxşı olar ki, inamla başlayasınız. Özünə əminlik üzündən yol verilən istəndən yanlışı da belə özünəminlə köməklə düzəltmək asandır. Cəsarət qalələri fəth edir. Təvazökarlıq şan şöhra gətirmir. Hakimiyyətin açarı bizim əksəriyyətimiz öz özlüyümüzü təntənza ilə buxuluyub konfliktlərdən qaçmağa çalışır. Hamının xoşuna gəlmək istəyir. Biz qəhrəmanlıq sözlədədir və hərəkətləri haqqında xəyallara hələ dala bilərik. Ancaq deməklər heç va onları həyata keçirməyə cürət etmirik. Mümkün nəticələri bizi dəhşətə gətirir. Laçin özəlliklə qorxudan ətrafımızdakıların haqqımızda nə düşünəcəklər fikrində. Biz özümüzün ayrılan sərçevədə kənara çıxmaqca öyrət eləsə, doğra biləcəyimiz düşmənçilik barədə düşünürük. Sözlə biz cəsarətsizliyimizi həmişə inkar edirik. Bunu başqaları ilə bağlı kövrək qayğı, yaxınlarımızı yaralamamaq və ya onların xətinə dəymək istəməmək kimi ələmə versəydi, Cəhətdə hər şey əksinədir. Biz özümüzə dalmışıq. Biz özümüzə görə və kənarda necə göründüyümüzlə bağlı narahatıq. Lakin qətiyyət mərkəzin qasmı təzinnə malicdir. O, adamlara sərbəstlik gətirir. Qətiyyət diqqətə yayındırır, illuziyaları vidalandırır. O, şübhə və ya məsutum meydanına çıxarmır. Buna görə də biz cəsurlara heyran oluruq. Belə adamların yanında olmaq xoşumuza gəlir. Çünki onların özünə əmrliyi bizə yol xur. Bizi inamsızlıq şahlığından və daimi refleksiyadan qoparır. Cəsur doğulmurlar. Hətta Napoleon da döyüşləri vərləşdirmək vadiətini özündə formalaşdırmaq lazım gəlmişdi və bu sonradan başa düşdüyü kimi onun üçün həyat və ölüm məsələsi idi. O çubarı həyatda bu xovlu və cəsarətsiz idi. Lakin həyatının bütün sferalarında qətiyyət formalaşdırmaqla özünü aldaya bildi. Çünki xasiyyətin bu ən vacib cicirsinin istənilən adama möhtəşəmlik gətirdiyini başa düşmüşdür. Sizə özünüzdə qətiyyət inkişaf etdirmək, öz zəsarətinizi məşq etdirmək lazımdır və siz buna təsiz əl atmal olacaqsınız. Başlamaq mümkün olan ən yaxşı sahə danışıqlar aparılmasının incə sferasıdır. Əlosus da özüncə qoyduğu qiyməti bildirmək təşrif edilən hallarda. Necə də tez-tez olur ki, biz həddən artıq az istəyərək döyüşsüz geri şey çəkilirik. Cristofor Kolumb İspaniyanın kralicəsinə Amerikaya gəmə ilə səfərini maliyyələşdirmək xahişlə müraciət edəndə, üstəlik də dənizlərin və okeanların qüdrətli admiralı titulu ilə təltif olunması kimi cəmiyyət xahişlə müraciət etmişdi alınbar hazırlıqla cavab verdilər. O sorğu etdiyi qiyməti aldı. O özünə hörmət tələb etdi və bu ona göstərildi. Heydə qincerdə bilirdi ki, danışıqlarda cəsarətli tələblə mısmıs deməşdən və ətrafda dolanmaqdan daha təsirlidir. Yüksək qiymət təyin edin, ardından isə onu qaldırın. Başa düşmək lazımdır. Cəsarət bizə təbiətin özü tərəfindən verilmir amma cəsarətsizlik də bizim təbiili səciyəmiz deyil. Bu konfliktlərə girməmək istəyindən meydanə çıxan illərlə formalaşm vermişdir. Siz qətiyyətli hərəkətlərinizin nəticələrindən çəkinirsiniz və bu təşvişlər şişirdilmişdir. Məsələn, mahiyyəti isə budur ki, cəsarətsizliyin nəticələri qat-qat acınacaqlıdır. Siz mənliyinizi itirirsiniz və şübhələrin və vicdan əzablarının qüsulu dairəsinə düşürsüz. Yadda saxlayın. Dəlvənlə hərəkətlər münaqişəsində meydandan çıxan problemləri daha böyük dəlvənləyin və qətiyyətin köməyi ilə həll etmək olar. Ovrəs, şir və dovşan. Şir elcəhləmir və buruzutmur. Onun hərəkətləri kəskin, çənələri sürətli və möhkəmdir. Qorxaq dovşan hər yolla təhlükədən canlıq qurtarmağa çalışır, lakin geri çəkilmək, izləri dolaşığı salmaq və aradan sıxma cəhdlərində pusquya düşür dalı dalı çəkilərə düz yörtəcənin ağzına girir. Nifudlure və bununla belə düşünürəm ki, təzyiq etməyə ehtiyatlı olmaqdan yaxşıdır. Axı Fortuna qadındır və onunla yola getmək üçün onu döymək və təpirləmək lazımdır. O belələrlə daha tez təbə oldu. Nəinki işdən ləcs yapışanlıq və bir qadın olaraq o cəvanların rəfiqəsidir. Ziranla daha az tədbirlilər. Daha çox sorudlar və onu daha böyük dəlivanlıqlarla ram edirlər. Niccolo Machiavelli. Səcidə necə qalib gəlməyə. Xanım ona diqqət yetirmişdi ki, ürəyinizi fəth edən kəssə siz cəsarətsiz olursuz. Bu uşağı təsirləndirə bilsə də, Qubvar qadının ürəyini başqa silahla ələ almaq lazımdır. Mən sizə qadınların adından bəyan edirəm. Bizlərdən istənilənə, həddən ziyadə nəzakətliyin bir və də kəskin, amma açıq-saçıq müraciətə üstünlüyü verərdi. Kişilər bununla bağlı yanlışlığa yol verərək rəhmdilliyin xüsusiyyətlindən çox sayda qadının ürəyini əldən buraxırlar. Aşıq olan nə qədər çox cəsarətləzliyi biruzə verirsə, bizim heysiyyətimiz bir ağada çox onu mahmuzlamağa can atır. O, bizim müqavimətimizə nə qədər çox hörmətlə yanaşırsa, biz onun özünə bir o qədər çox tələbkarlığ qərəsürrür. Biz kişilərə demək istəyərdik: "Ah, yazığınız azəsin. Bizi bu qədər də ədəb-arkanla hesab etməyin. Siz bizi öz ismətliyimizdən bezməyə məcbur edirsiniz. Biz özümüzü sevməyə izin verdiyimizi daim zəiddətməyə can atırıq." lə situasiyayı yaradım ki, qadının guya yalnız zorakılıq qarşısında geri çəkilərək təslim olduğunu və ya gözənlənmaz küç sətbiqinin qurbanı olduğunu demək imkanı qazansın. Mən zamin dururam ki, onun müləyi sizə veriləcək. Tərəfinizdən bir ödə çox qətiyyət sizə zərərə olan sərbəstliyə yiyələnməkdə kömək edəcək. Ləşfu konun bu yaxınlarda sizə nə dediyini xatırlayın adəbillə qada o sevəndə ağlssıza bənzəyir lakin o özünü idiyata oxşatmamalıdır və bunu etməməlidir. De nom de l'angle